Ağsu rayon mərkəzi xəstəxanasında Azərbaycan tibb elmində silinməz izlər qoyan görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın anadan olmasının 95 illiyinə həsr edilən tədbir keçirilib. Tədbirdə görkəmli alimin həyat və fəaliyyətinin müxtəlif dövrlərindən, onun oftalmologiya sahəsindəki böyük xidmətlərindən tibb elminə gətirdiyi yeniliklərdən danışılıb. Bildirilib ki, Zərifə Əliyeva bu sahənin inkişafı ilə yanaşı savadlı, bacarıqlı kadrların hazırlanmasında da böyük əmək sərf edib. Onun zəngin irsi, apardığı tədqiqatlar, qazandığı nailiyyətlər, yaratdığı fundamental əsərlər Azərbaycan tibb elminin inkişafına böyük təkan verib. Qayğıkeş ana və fədakar həyat yoldaşı olan Zərifə Əliyevanın həyat və fəaliyyəti gənc nəsillərə bir örnəkdir. Akademik Zərifə Əliyevanın ictimai həyatdakı fəaliyyətindən bəhs olunub. Bildirilib ki, 150-dən artıq elmi əsər, 10 monoqrafiya, 12 səmərələşdirici təklif və dərs vəsaitlərinin müəllifi olan böyük alim hər zaman ehtiramla xatırlanır. Neçə-neçə alimin yetişməsində əməyi olub. Ən böyük zəhmətlərindən biri Azərbaycanda elmi tədqiqat göz xəstəliyi institutunun açılması olub, onun arzusu. O da həyata keçib. Bugün həmin institut Zərifə xanımın adı ilə bağlıdır.